Salam əziz tamaşaçılar. Bu peyç şəkli 3 oktyabr 2020-ci il tarixli peyç şəklidir. Horadiz böyük mərcanlı xətti üzrə gedən döyüş əməliyyatlarının görüntüsüdür. Ümid varam ki, çox ümid edirəm ki, bu şəkildə görünən texnikalarda olan, piyada olan əsgərlərimiz, zabitlərimiz sağ salamatdırlar. Çox ümid edirəm. Hər oğlun işi deyil ki, mina sahələrini deyə-deyə gülə-gülə keçsin, zarafatlaşa-zarafatlaşa. Hər oğlun işi deyil ki, artilleriya ateşi altında, yağış kimi yağan güllələrin altında düşmən üzərinə yerisin, düşmən üzərinə keçsin. Hər oğlun işi deyil ki, zirvələrdən, dağlardan, hündürlüklərdən, ovuc içində göründüyünü bilə-bilə düşmən üzərinə keçsin. Siz bu şəkillərə fikir verin, peyç şəkillərə fikir verin. Bu bizim texnikalarımızdır, bu bizim əsgərlərimizdir. Hamısı döyüşə tələsir. Bir-biri ilə zarafatlaşa-zarafatlaşa, muğam parçaları ifa edə-edə, hamısı döyüşə tələsir. Bu avtomobillərdən, yük avtomobillərindən düşən əsgərlərimiz hal-hazırda addımlayırlar. Təzə gəliblər. Biraz irəli gedirik. Yenə də texnikalarımızı görürük, əsgərlərimizi görürük. Buradakı əsgərlərimiz qaçırlar. Addımlamırlar. Mən sizə bunu nəyə görə dediyimi izah edin. Siz kölgələrin vəziyyətindən də görə bilirsiniz ki, insanlar burada qaçırlar, bizim əsgərlərimiz, zabitlərimiz, döyüşə tələsirlər, öz mövqeylərini tutmağa tələsirlər. Ayaq üstə dayanan və yaxud sadə addımlarla gedən insanın kölgəsi düz formada olur, düzgün olur. Bu əsgərlərimizin formalarına, figurlarına və kölgələrinə baxın. İndi həmin kölgələri, buradakı kölgələrlə tutuşdurun. Burada insanlar qaçdıqlarından, sürətlə addımladıqlarından kölgənin mailliyi çoxdur. Biraz da irəliləyirik. Burada da yenə də texnikalarımızı döyüşə tələsən əsgərlərimizdir. Burada təxminən 3 mandadır. 9 nəfər, 9 nəfər, 9 nəfər. Təxminən 3 mandadan biraz çoxdur. Bir takımdır. Döyüşə tələsirlər. Mövqələrini tutmağa gedirlər. Burada da bizim əsgərlərimizdir. Dayanıblar. Mövqeyləri tuturlar. Burada vurulan düşmən texnikaları da var. Bizim öz texnikalarımız da var. Həmçinin sıradan çıxmış bəzi texnikalarımız var. İncəliyinə qədər demək, dərinliyə getmək istəmirəm. Bu videolara qazilərimizin, şəhidlərimizin valideynləri də baxırlar. Və onlara ağır gəlməsin. İstəmirəm çox izah edin, başa salın. Lakin komandanlı zabitlərimiz əllərindən gələni ediblər ki, əsgərlərimizin itkisi minimuma endirilsin. Hər bir yerdə bu cür mənzərəni görürsünüz. Ya xüsusi texnika, ya tankımız bu tikanlı məftillər olan yerdə irəliləyib, yer açır, keçid açır və əsgərlərimiz tikanlı məftillərə ilişib qalmırlar. Onlar burada hərəkəti dayanarkən düşmən tərəfindən vurulmur. Gördüyünüz kimi texnikamız bu bastırmalar olan yerdə, tikanlı məftillər olan yerdə keçid açıb əsgərlərimiz üçün. Mina sahələrində keçid açmaq üçün digər vasitələrdən istifadə olunur, xüsus texnikalardan.
Burada bir dənə həmin texnikanın şəkli olmalı idi hardasa. Bu evakuasiya edən maşınlı hərbi texnikanın, zirehli texnikanın döyüş meydanından həmçinin keçidlərin açılmasında da istifadə olunur. Burada da bizim əsgərlərimiz var, mövqeyləri tuturlar. Allah hamısından razı olsun. Çox ümid edirəm ki, onların hamısı sağ salamatdır, ailələrinə sağ salamatdır, geri dönüblər, qayıdıblar. Qardaşlar, Allah hamımızdan razı olsun. Hamımızdan Allah razı olsun. Şəhidlərimizə Allah cənnət nəsib eləsin. Qazilərimiz tez sağ olsunlar. Düzdür, ömürlərinin axırına qədər bədənlərində qəlpə gəzdirən insanlarımız olasıdır. Ətrafları amputasiya olunmuş qazilərimiz var. Gözlərini itirmiş qazilərimiz var. Orqanlarına ciddi ziyan dəymiş qazilərimiz var və bu xəsarətlər, bu yaralanmaların nəticələri onlar vəfat edənə qədər inşallah ki 100 yaş yaşayarsınız. Amma sizin nədir bu yaralar, xəsarətlər, travmalar? Allah vaxtı çatanda hamınıza cənnət nəsib etsin. Bu çəkdiyiniz ağrı ağrının hamısını unudasınız inşallah. Bu müharibə tam başa çatmayıbsa da inşallah ki 5 ilə 10 ilə bütün məsələlər öz həllini tapar. Bizə qarşı aparılan 200 illik siyasət, 100 illik siyasətin, mənfur siyasətin nəticələrini aradan qaldırmaq üçün biraz vaxta ehtiyacımız var. Tam aradan qaldırmaq üçün. İnşallah ki bizim cəmaatımız Xankəndiyə də qayıdar, Xankəndinə də qayıdar, Xocalıya da qayıdar. Əsgərana, Ağdərəyə, Xocavəndə də qayıdar. İnşallah vaxtı çatanda Qərbi Azərbaycanlılarımız, Qərbi Azərbaycanlı qayıdarlar. Vaxt lazımdır. Bu qədər. Sağ olun, sağlıqla qalın. Bir dənə də tibb sahəsində işləyən insanlardan xahişim var. Bizim qazilərimizin, veteranlarımızın sənədlərini, tibbi sənədlərini tərtib edərkən, düzgün tərtib edin, zəhmət olmasa. Epikrizləri, müəyyən müxtəlif formalı arayışları tərtib edərkən, düzgün tərtib edin. Dövlətin siyasəti ondan ibarətdir ki, bizim şəhid ailələrinə, qazilərimizə, veteranlarımıza qayğı göstərilsin. Siz sənədləri düzgün tərtib etməyəndə bu siyasətin qabağına sədd çəkirsiniz, maniyələr yaradırsınız, insanlar get-gələ düşür. Elə eləmək lazımdır ki, bu veteranlarımız, şəhid ailələri küsməsinlər, inciməsinlər. O sənədləri düzgün tərtib edin ki, insanlara əlillik dərəcəsi təyin olunarkən düzgün təyin oluna bilsin. Sosial ödənişlər təyin oluna bilsin, sığorta haqları ödənilsin. Bu sənədlərdə sənədlərə diqqətlə yanaşın. Sağ olun, var olun, Allah hamınızdan razı olsun.